Prezident İlham Əliyev Azərsun Sənaye Parkının ərazisində baş verən yanğının söndürülməsi zamanı fərqlənən Fövqəladə Hallar Nazirliyinin və Daxili İşlər Nazirliyinin əməkdaşlarının təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncam əsasən vəzifə borcunu yerinə yetirərkən xüsusi fərqlənən və fədakarlıq göstərən hər iki nazirliyin bir qrup əməkdaşı igidliyə görə, hərbi xidmətlərə görə və 3-cü dərəcəli Fövqəladə Hallar Orqanlarında xidmətdə fərqlənməyə görə medalı ilə təltif ediliblər.